Bitki çayları içərkən bu səhvləri etməyin. Bu cür videoların davamını görmək istəyirsinizsə, videonu bəyənin və kanala abunə olun. Ən əsası isə zınqrov düyməsini basmağı unutmayın. Bir çox hallarda sağlamlığımızın xeyrinə bitki çayları içməyə üstünlük veririk. Bitki çaylarının inanılmaz faydaları var. Elm və texnika inkişaf edib. Dərman preparatları peyda olana dək, insanlar məhz faydalı bitkilərdən müxtəlif dəmləmələr hazırlayıb çay kimi qəbul edirdilər. Amma bunu edərkən hansı yanlışlıqları etdiyimizin fərqində belə deyilik. Bitki çayları hazırlayarkən mütəxəssislərin fikirlərinə diqqət yetirməlisiniz. Bitki çaylarını yenidən istitmək və ya qaynatmaq olmaz. Əsasən də kəklik otunu qaynatmayın. Böyrək xəstələri və hamilələr üçün bu ziyandır. Gündə ən çox 2 fincan bitki çayı içmək olar. Artıq içmək orqanizmə ziyandır. Bu qaraciyərə mənfi təsir edə bilər. Çalışın bitki çayını dəmləməyin. Qaynanmasına imkan verməyin. Hətta çaydan daha az müddətdə dəmləməyə çalışın. Dəmlədikdən sonra suyu süzüb için. Çalışın bitki içində çox qalmasın. Əgər ada çayı içirsinizsə, onu ilıq halda qəbul edin, amma çalışın az için, çox içdiyiniz halda təzyiqi qaldıracaq. Əgər zəncəfilli çay içmək istəyirsinizsə, içinə mütləq limon atın. Çalışın bütöv zəncəfildən istifadə edin, toz halında olanı hər adam içə bilmir. Dəyərli izləyicilər, bitki çayları qəbul etməyin insan orqanizminə faydası çoxdan sübut olunub. Xalq arasında təbii və şəfa verici hesab edilən, mənfi yönü və risk faktoru olmadığı düşünülən bitki çayları bəzi hallarda təhlükəli də ola bilir. Xüsusilə, qış aylarında immuniteti gücləndirmək məqsədi ilə bir çox insanlar bitki çaylarına üstünlük verirlər. Ancaq bitki çaylarını xəstəliklərə diqqət yetirmədikdə və ya xəstəliklərin fərqində olmadan içdikdə çox ciddi mənfi nəticələri ola bilir. Ona görə də hər kəs bitki çayları qəbul edərək ondan faydalanmağa çalışarkən, mütləq onların istifadə qaydasına düzgün riayət etməlidir. Sonda onu deyə bilərik ki, dəyərli izləyicilər, uca Allahımızın bizlərə bəxş etdiyi bu gözəl nemətlərdən istifadə etməyi yaxşı bilək və bunlardan yararlanaq. Özünüzə yaxşı baxın, növbəti videolarımızda görüşənə dək, Allah amanında.